həkimlərdən yodla bağlı xəbərdarlıq. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Hər evin dərman qutusunda yodu tapmaq olur. Yod ilk tibbi yardım vasitəsi kimi müxtəlif travmalar, iltihablar və s. kimi zamanı geniş istifadə olunur. Bəzi pozulmalar zamanı yod həqiqətən çox təsirli sınanmış vasitədir. Lakin, yoddan istifadə etdikdə ehtiyatlı olmaq lazımdır. Düzgün istifadə olunmadıqda yod sağlamlığa ciddi ziyan vura bilər. Belə ki, açıq yaralar zamanı yod yaranın üzərinə düşməməlidir. Bu yaranın daha da böyüməsinə, güclü ağrılara səbəb olacaq. İlk tibbi yardım göstərdikdə yod yaranın üzərinə deyil, yaranın ətraflarına, yalnız sağlam dəriyə çəkilə bilər. Yodu daxilə qəbul etmək olmaz. Hətta 1-2 damcı həcmində. Bu qida borusunun və mədənin selikli qişasının güclü yanıqlarına, hüceyrilərin nekrozuna, məhv olmasına səbəb olacaq. Dezinfeksiya təsirindən əlavə, yod qıcıqlanırıcı təsirə malikdir. Dəriyə çəkildikdə, yod bu sahədə dəmarların genişlənməsinə, qan dövranının güclənməsinə səbəb olur. Nəticədə, orqanizm pozulma ilə daha fəal şəkildə mübarizə aparır. Parçalanma məhsulları, toksinlər buradan daha tez xaric olunur. İmmun hüceyrələri bura yönəlir. Bu isə ağrıların və iltihabın azalmasına, sağalmanın tezləşməsinə, ödəmlərin və bərkimiş sahələrin daha tez sovrulmasına kömək edir. Təbii ki, yod setkası yalnız köməkçi müalicəvi vasitə kimi və yalnız həkimlə məsləhətləşdikdən sonra istifadə oluna bilər. İstənilən qalxanvari xəstəlikləri zamanı yod setkası qəti əks göstərişdir. Yod setkası, nəzərinizə çatdırım ki, yod setkası söyləyəndə yod kletkası nəzərdə tutulur. Bəzi insanlar setka bilir, bəzi insanlar kletka bilir. Nəysə, yod setkası bu kimi pozulmalar zamanı istifadə oluna bilər. Osteoxondroz, boyun və bel ağrıları zamanı. Lumbago, bel ağrıları. İşiyaz, bel layihəsində başlayan və sonra sağrı və budun arxa hissəsindən yayılan ağrı. Nevrologiya, bədənin istənilən layihəsində nevroloji ağrı. Soyuq dəymə xəstəlikləri, kəskin respirator xəstəliklər, bronxit. Miyologiyalar, əzələ ağrıları. Hematomalar, bağların dartılması. Oynaqlarda ağrılar. Əzələ daxili infeksiyalardan sonra əmələ gəlmiş bərkimələr. Yod setkasını, yəni kletkasını çəkmək üçün qulaq çöpü istifadə olunur. Qulaq çöpü yoda yüngül dartılır və bir-birindən 1 cm məsafədə olan düz xətlər çəkilir. Əvvəl şaqili, sonra üfüqi. Yod yalnız sağlam zədələnməmiş dəriyə çəkilə bilər. Yoddan tez-tez istifadə etmək olmaz, həftədə 2-3 dəfə. Bir çox pediatrlar uşaqlarda yod setkasından istifadə etmək tövsiyə etmir. Belə hesab olunur ki, bu uşaqların sağlamlığına ziyan gətirə bilər. Əgər siz uşağınızın müalicəsində yod setkasından istifadə etmək istəyirsinizsə, mütləq pediatrla məsləhətləşin. Qeyd: əgər siz allergik reaksiyalara meyillisinizsə, ehtiyatlı olun. Yod güclü allergik reaksiyalara səbəb ola bilər. Əgər siz heç vaxt yoddan istifadə etməmişsinizsə, yoda olan həssaslığınızı yoxlayın. Qolun iç hissəsində yodla xətt çəkin və 30 dəqiqə gözləyin. Qızartı, qaşınma, ödəm yoxdursa, yod setkasından istifadə edə bilərsiniz. Dəyərli izləyicilər, bu məlumatı cərrahlar yodun istifadəsi ilə bağlı xəbərdarlıq ediblər. Odur ki, hər evdə olan yoddan istifadə edərkən ehtiyatlı olmaq lazımdır. Özünüzə yaxşı baxın, növbəti videolarımızda görüşənə dək Allah amanında.